Hüseyinov'du. Bugünkü görüşte ve bireyle Misli Premier Ligası'nın 10. turunun açılış karşılaşmasına Şamaxı futbolçuları başlayırlar. İrəli ötürmə Qurban Səfərov istiqamətində və Ruan Renato topu uzaqlaşdırır. Hər üç cəhdə Ruan topuna mübarizə aparırdı və komandasına qazandırdı topu Felipe Santos. Felipe yenidən divar ötürməsi, irəli ötürmə, oyundan kənar vəziyyət yoxdur mu? Machado zərbə endirir və top qapıdan keçir, ancaq bayraq qalxır. Bayraq qalxır, Ramon Machado bayrağın qalxmasını görməməyə öyrəşəcək, amma bir qədər mübahisəli epizoddur. Varda baxılacaq, varda baxılacaq. Juan Renato'dan irəliyə çox yaxşı ötürmə alınır. Rafael Utsi qapçıl özbəz qalır. Utsi kreşədə izli və tamamlaya bilmədi. Felipe Santos çətin olanı etdi. Çox yaxşı hava ötürməsi gəldi. Bax burada Rafael Utsi'nin sürəti onsuz da bəlli. Futbolçu da onun cəhdi, Rəşad Əzizli mükəmməl oynayır və Felipe Santos da çox yaxın məsafədən topu qapının üstündən vurur. Nihat Quliyev dişsiz oynadı orada. Machado irəli ötürmə, Rəşad Əzizli çıxır və toxunur topa. Çox vacib toxunuş etdi. Şamaxının qapçısı ofsaytda var idi. Bayraq yenə havadadır. Etiraf etmək lazımdır. Outsider olsa belə bu komandanın bəzi futbolçularının təcrübəsizliyindən irəli gələn məqamdır. Cinaha, Felipe Santos, Revlan, Esni Kalimi, o ötürmə qapı qarşıda Machado, Machado qaydanı pozur. Bütün komanda ilə rəqibin çərmə meydançasındadır və həndəvərindədir Qəbələ futbolçuları. Asif Məmmədovun ötürmə qapı qarşısına top uzaqlaşdırılır. Qaydan top, qüvvətli zərbə yerindədir Rəşad. Topu qazanır, İbrahim Aslanlı yıxılıb yerə. İsni Kalimi ötürdüyü yerdə komanda yoldaşı yoxdur ancaq. Topu adi vəziyyətdə Nihat ötürdü İsni Kalimidən ötürmə qapı qarşısına. Rəşad Əzizli, Machado topu qapının üstündən vurur. Təzliqi artırıb, istədikləri qolu vurmağa çalışacaqlar. İndi Cəlaldan daha bir kobud səhv Machado və istəyinə çatır, ancaq offside. Növbəti dəfə Ramon Machado topu qapıdan keçirir. Bu da epizodun təkrarı. Bəli, top Qəbələ futbolçusundan gəldi və offside-daydı Ramon Machado. Rauf Seynli irəli ötürmə Raufdan. Kamran Quliyev qabaqlamağa çalışır və gedir və Murad Musayev. Bu da bir qədər əvvəlki epizod. Burada Bahadır Əziyev ötürür. Əziyev cərbə meydançasına baxdı, ötürməsini etdi. Kamran Quliyev zərbə indirir və Rövşən Şahmuradov geri ötürmə. Elvin Məmmədov, Məmmədov ötürmə qapı qarşıda. Kamran Quliyev qapı tiri qapçı. Top qoluna dəymişdi. Bu isə Kamranın zərbəsindən sonra topun intonasiyamızı, hətta səs tembrimizi dəyişməyə məcbur etdi. Həmin epizod bizim. Ötürmə qapı qarşısına, Rəşad Əzizlidən səhv və top qapıdan keçir. Çox maraqlı bir qol qeydə alınır. Rikoşet qol qeydə alınır Rəşad Əzizlini. İlk hissədə təriflədik. Bu epizodda kobud səhv etdi. Offside yoxdur, pozurdu Nağıyev. Bəli, top da elə Adilə deyib qapıya daxil olur Adil Nağıyevdən. İnamsız oyun. Offside pozurdu. Və bax burada da uzun ötürmə. Ən sağa dəyikdi, gözəldi Adil Nağıyev. Qapı qarşısında oynayır Kamran Quliyev. Geri götürmə Elvin Məmmədov. Ən sola çevirir hücumun cinahını. Fuatdan ötürmə qapı qarşısında. Yaxşı imkan və qol! Hesab bərabərləşir Kamran Quliyev. Elvin Məmmədov cinahı dəyişdi, sola keçirdi və burada müdafiənin səhvi var idi. Məqsəd İsayevin futbolçusu və yaxud da nəzarətində olmalı olan futbolçu Kamran Quliyev başla fərqlənir.
Ve topu Qəbələnin qapısından keçirir. Hesab bərabərləşdi. Əvəzləmə. Rauf Hüseynli meydanı tərk edir və Elçin Mustafayev oyuna daxil olacaq. Şamaxı komandasında. Və maçdan sonra yeri gəlmişkən baş məşqçilərin fikirlərini sizin diqqətinizə çatdıracaq. Flash müsahibələrdə ötürmə qapı qarşısına. Ruan Renato və küncdə zərbə. Əllə oyuna etiraz edir Şamaxı futbolçuları. Ruanın topu əllə ram etməsinə etiraz edirlər. Ötürməyə qapı qarşısına. Bax burada. Aha, topu əli ilə önə atmışdır. Bəli, bəli. Topu əli ilə önə atmışdır. Ruan Renato. Ötürməyə qapı qarşısına. Zərbə indiriləcək. Maçalo indirir zərbəni. Və hücum davam edir. Daha bir cəhd. Omar Ani. Qəbələ futbolçuları fərqlənmək çalışırlar. Maçalo daha bir cəhd. Top əllə uyum məsələsi. Bu Cəlal Hüseynov idi, əlini yığırdı, amma top, bir daha izləyək, Cəlalın top dirsəyinə dəymişdi. Bu, şübhə yeri yoxdur burada. Heç bir şey yoxdur, penalti deyil. Rauf Allahverdiyev, maraqlı keçən, gərgin keçən, dramatik keçən bu görüşü başa çatdırır. Tərəflər meydandan bir xalla ayrılırlar.